Bura Natura Təşkilatının təşəbbüsü ilə Berlində keçirilən Dövlət Təbiət Mühafizə Xidmətlərinin, İctimaiyyətin və Biznes nümayəndələrinin iştirak etdiyi konfransda təşkilat hakimiyyət orqanlarını bu problemə diqqət yetirməyə çağırıb. Forumda elan edilən məlumata görə, hazırda İsveçrədə vəhşi heyvanlar üçün 30 yeraltı keçid tikilib. Federal Yollar İdarəsinin nümayəndəsi Margarita Trokmi bildirib ki, hazırda daha 2 tunel tikilir. 16 tunel layihələndirmə mərhələsindədir. Lakin təşkilatda hesab edirlər ki, bu tədbirlər kifayət deyil. Çünki faunanın ehtiyaclarına 10 illiklər ərzində məhəl qoyulmayıb. Təşkilatın eksperti Sara Verli konfransda çıxış edərək hakimiyyət orqanlarını heyvanlar üçün dəhlizlərin yenilənməsini sürətləndirmək məqsədi ilə yeni texniki imkanlardan istifadə etməyə çağırıb. O tunellərin və körpülərin betondan deyil, ağacdan tikilməsini təklif edib. Çünki həm ağacdan istifadə edilməklə aparılan tikinti işləri qat-qat ucuz başa gəlir, həm də bu halda yeni tunellərin və körpülərin tikilməsi sürətlənə bilər. Pro Natura təşkilatının verdiyi məlumata görə, İsveçrədə hər il avtomobillər və qatarlarla toquşma nəticəsində təqribən 21 min iri heyvan məhv olur. Cüyürlərin yollara qaçması nəticəsində hər il təqribən 10 min qəza baş verir. Yol qəzalarının qurbanları siyasında ikinci yeri tülkülər, sonraki yerləri porsuqlar, qabanlar, marallar, dovşanlar və dağ keçiləri tutur. Rəsmi statistikada kiçik ölçülü fauna nümayəndələri, kirpilər, qurbağalar və quru qurbağaları hesaba alınmır.